Azərbaycan dənizçisi intihar məqsədi ilə özünü Qazaxıstan limanında gəmidən suya atıb. Belə ki, Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətindən dəniz nəqliyyatı donanmasına aid Qarabağ gəmisi 28 dekabr saat 19:20-də göyərtəsində 33 vaqon olmaqla Ələt limanından Qazaxıstanın Kuruk limanına doğru yola düşüb. 29 dekabrdan gəmi əlverişsiz hava şəraiti ilə əlaqədar Kuruk limanına yan alması üçün reyddə lövbərdə dayanıb. Elə hadisə də bu zaman baş verib. 3-cü mexanik 1981-ci il təbəllüdlü Zahir Əskərəli oğlu Məsif özünü gəmidən atıb. Gəmi heyəti tərəfindən dərhal suya xilas edici dairə atılıb və qayıq suya salınıb. Buna baxmayaraq dənizçi xilas edici dairəni tutmayıb. Gəmi heyət üzvlərinin sözlərinə görə Zahir Məsdiyev səfər zamanı ailəsində problemlərin olduğunu bildirib. O, bununla əlaqədar əvəz olunması üçün müraciət edib. Müraciət əsasında gəminin Bakıya dönüşü zamanı onun əvəz olunması planlaşdırılıb. Hadisə ilə bağlı Qazaxıstanın və Azərbaycanın aidiyyatı qurumlarına dərhal məlumat verilib. Hazırda Zahir Məsdiyevin axtarışı aparılır.